Hər vaxtınız xeyirli olsun. Bugün sıfırdan NFT satmaq videosunun 3-cü bölümündəyik və bu videoda OpenSea-da hesab açıb NFT-ləri satışa çıxaracaq. Bu NFT-ləri necə hazırladığımı isə bir sonraki bölümdə göstərəcəm. Google-da OpenSea yazanda sayt özü çıxır, amma siz yenə də sonun IO olmasına diqqət edin, çünki bu sahədə yetərincə saxta saytlar var. Hələ ki bizim hesabımız yoxdur. Yuxarıdakı profil hissəsinə daxil olaq, burada təkcə MetaMask-i OpenSea-ya bağlamaq lazımdır. Bağlayandan sonra artıq hesabımız yaranıb. İndi edəcəyimiz şey buradakı ayarlar hissəsindən profilimizi sərgiyə salmaqdır. Unutmayın ki, profiliniz nə qədər peşəkar görsənsə, NFT-ləri satma şansınız da o qədər artacaq. Sağdakı ayarlar hissəsinə daxil oluruq. Yenə MetaMask-dan icazə istəyir, imzala deyirik. Burada istifadəçi adı, biografiya, profil şəkli, mail adresi, sosial media əlaqələri. Bu hissələri tamamilə doldururuq. Hər şey bitəndə təxminən belə görünür. İndi əsas məsələyə gəldik. Buradan yarat hissəsinə daxil olaq. Paylaşacağımız NFT-ni sürüşdürüb atırıq bura. Sonra NFT-nin adını, qısa açıqlamasını yazırıq. Daha sonra kolleksiya hissəsi var. Onu paylaşandan sonra göstərəcəm. Burada bəzi xırda detallar var. O qədər də vacib deyil, amma yazsaq yaxşı olar. İndi blockchain hissəsinə gəldik. Bu hissə Ethereum-da qalsa, NFT-ni satışa çıxarmaq üçün bizdən pul tələb edəcək. Ona görə də bunu çevirik poligona. Saplı hissəsində bu NFT-dən neçəsi olsun deyə soruşur. Təbii ki, nə qədər az, bir o qədər yaxşı deyərək burada biri seçirəm. Daha sonra create deyirəm, robot olmadığımı təsdiq edirəm və Benji adlı NFT-ni paylaşdıq. Təbii ki, məqsədimiz bunu satmaqdır. Kənardakı sell hissəsinə girirəm, burada bir Ethereum yazsam, təxmini 2000 dollardan çox olur. Ona görə də 0.2 Ethereum yazıram, 5-6 dollar arası. Vaxt olsun 6 ay, yəni 6 ay boyunca satışda olacaq. 6 ay sonra yeniləməliyik. Bunu da seçəndən sonra siyahını tamamla deyirəm və MetaMask açılır. Bəzi imzalar tələb edir, hamısını imzalayandan sonra sizin NFT-niz satışa çıxarıldığı yazısını görürük. Elə buradan NFT-mizin qiymətinə, təklif verənlərə və başqa göstəricilərə baxmaq olar. İndi profilimdən mənim kolleksiyalarım hissəsinə girirəm. Bayaq paylaşdığım NFT-ni belə adsız bir kolleksiyaya daxil edib. Onu biraz düzəltməliyim. Bura yenə ad yazıram. Sonra linki özəlləşdirmək üçün istədiyimi yaza bilərəm. Açıqlamaya qısa bir mətində yazaq. Gəldik kateqoriya hissəsinə. Buradan da artı seçirəm. Sonra yenə sosial media hesabları var. Bunları da əlaqələndirəndən sonra logo qaldı. Logonu və örtü şəklində seçirəm. Token hissəsinə gəldim. Buradan poligon şəbəkəsində başqa tokenlar da var. Ona görə onları da artırıram ki, istəyən onlarla ödəniş eləsin. Dəyişiklikləri yadda saxlı dedim və kolleksiyamızı bu cür yaratmış olduq. Digital NFT-ləri də paylaşandan sonra hesab bu şəkildə oldu. Həftəyə görüşmək ümidi ilə hələlik.